Salam. Real TV-də Azərbaycanın xalq artisti, professor Mənsum İbrahimovun profilidir. Mənsum müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük. 27 illik Ağdam həsrətini işğaldan azad edilən tarixdən bugünə qədər necə çıxdınız o illərin əvəzini? Necə çıxırsınız? Siz onu sözlə ifadə eləmək çox çətindir. Mən əhd eləmişdim. Hətta mən onun müsahibəmdə də demişdim ki, yəni bir sənətkar kimi hər bir sənətkarın, hər bir insanın çox arzuları olur əlbəttə ki. Yerinə yetənə də olur, yetməyənə də olur, amma arzuların arzu da olur da. Arzular həmişə var. Yəni sənətlə bağlı, ailənlə, uşaqlarınla, özünlə yəni. Amma əsas mənim böyük arzum, hətta mən o yubileyimdə özüm onu arzulamışdım ki, Qarabağ. Ona görə ki, mən o torpaqda doğulmuşam. Səsi o torpaqda qazanmışam. Yəni mənim Mənsum İbrahimov kimi xalqa tanıtdıran o torpaqdır. Əhd eləmişdim ki, Ağdama gedəndə əzan verəcəm məsciddə. Və verdiniz? Heç vaxt mən ömrümdə əzan verməmişəm, ilk dəfə idi. Heç düşünməmişdim ki, yəni nə baxsa əzan verə bilərəm, amma düşündüm ki, bəlkə nə baxsa ola bilər. Amma jurnalistlərə müsahibəmdə dedim ki, ilk işim azan vermək olacaq. Və o torpağa qədəm bastım, əyildim o torpağı öpdüm. O keçirdiyim hissi mən bir dəfə Məkkədə keçirtmişəm. Kəbəyə girəndə, Kəbə çıxdı qarşıma, bax o hissi orada keçirtmişəm ki, bilmirdim, yəni içimdən bir ağlamaq gəlirdi, bir Allaha təşəkkür gəlirdi ki, mən hara gəlib çıxmışam, İlahi, sən mənə hara gətirmişsən. Və torpağı öpdüm, o məscidə girdim. O möhtəşəm qoyub çıxdığımız şəhər yoxdur da, təbii ki, xarabadır. O Ağdam şəhərinin mərkəzi, tank yuvaları, top yuvaları. Məscidə girdim, əlimi qaldırdım, başladım azam vermək. Yanımda uşaqları vardı. Əslində, heç onu mən bilmədim onu kim çəkdi, necə çəkdi. O bir sanki Allaha təşəkkürüm idi mənim. Və o azdan sonra çox belə, bir günün içində çox belə gündəm oldu, çox yayıldı. Sosial şəbəkələrdə, xəbərlərdə, hətta Amerikadan belə getdi, çıxdı, Türkiyədə yayıldı falan. Yəni, bilmədim onu, mən deyə bilmərəm onu, mən necə oxumuşam. Amma yenə deyirəm, mən azançı deyiləm, din xadimi deyiləm, mən onu deyə bilmirəm, mən onu mükəmməl oxumuşam. Amma o içimdən gələni onu oxudum. O 30 ilin, o 27 ilin ki yanğısı vardı. O torpağa qovuşmaq ki, çünki bilirsiniz, Ağdamın bir hissəsi bizdədir də. O böyük təpə var, bizim kəndin təpəsidir. O hündür təpə, 70 metrdir. Hər dəfə çıxırdım o təpənin üstünə, baxırdım o Şah bulağı görürdüm, Ağdamın şəhərini görürdüm, o dumanlı dağlar zadı. Belə istilik keçirdi mənə ki, İlahi, necə yəni mən oranı görə bilməyəcəm? Axı, mən orada, burada böyümüşəm, bu səsi burada qazanmışam, hərbi xidmətə qədər burada yaşamışam. Allah bir möcüzə göstərdi, təbii ki, bizim müzəffər ordumuzun sayəsində. Ali Başkomandanımızın rəhbərliyi ilə o torpağa biz getdik. Və azam verdim, sonra o dram teatrının o qalıqları var da, o bəli, ön hissəsi ki var, o qalıqdır. Və onun qarşısı böyük bir Ağdamın demək olar ki, azadlıq meydanı idi də ora. Bütün tədbirlər orada keçirilirdi. Xarı bülbül festivalı, nə bilim, məhsul bayramları. Müxtəlif, yəni rayonun Ağdamda bir mərkəz idi də, bilirsiniz. O tədbir, o meydan, o tədbirləri ev sahibliyi edirdi. O meydan tank yuvaları idi. Xaraba. Və orada mən kiçik bir konsert verdim. Orada mən Qarabağ şikəstəsi oxudum, Qarabağ mahnısı oxudum. Və mənim üçün, mən deyərdim ki, dünyanın ən möhtəşəm səhnəsindən üstün idi ora. O səfirlər orada iştirak edirdilər. Sonra o, Avropanın bir ölkəsinin səfiri idi. O, mənə tərcüməsini yaxınlaşdı. Dedi ki, siz oxuyurdunuz, amma gözləriniz gülürdü sizin. Axı, bu, də bura belə, bu gündə filan. Dedim ona görə ki, mən torpağım üstündəydim. Səsi qazandığım torpağın üstündə əyağımı basmışdım, orada oxuyurdum. Mənsum müəllim, azandan başladıq. Özünüzü
Muğam sənətimizin Bilalı hesab edirsinizmi? Bilirsiniz, mən deyə bilmərəm. Ona görə ki, onu təbii ki, tamaşaçılar deyə bilər. Mən hər halda özümü muğamımızın bir əsgəri hesab edirəm. Hər zaman. Çünki mən hər hansı bir məqsədlə gəlməmişəm bu sənətə. Ən çətin bir dövrdə gəlmişəm, sovet vaxtında. Yəni, muğama bu qədər diqqət və qayğı yox idi. Ondan sonra gənclərə bu qədər yer verilmirdi, çox çətinliklə. Bu sənətə olan yanğı, eşq, məhəbbət məni gətirdi, bu sahəyə çıxartdı. Ümumiyyətlə, bax, deyirsiniz, sovet dövründə mən gəldim muğama, onda da təbii ki, muğana münasibət, elə özü də qeyd edirsiniz ki, bugünkü kimi deyildi. Risklər var idi. Nə üçün onda risk elədiniz? Müəyyən insanlar təklif edirlər ki, yəni bu muğamın perspektivi yoxdur, burada maddiyyət yoxdur, bəlkə müasir mahnılar oxuyasan, biraz gündəmdə olasan, biraz yəni para qazanasan, belə. Amma mən belə xasiyyətimi deyim ki, mən çox inatkar bir insanım. Heç vaxt yəni maddiyyəti düşünmədim o vaxt, çünki muğamda o qədər maddiyyət yoxdur, bilirsiniz. Muğamda mənəviyyət var. O qədər bağlanmışdım ki, amma mən inanırdım ki, hər şey yaxşı olacaq. Muğam ifaçısı olaraq haradan başladınız birinci? Mən Ağdamdan başlamışam. Mən elə Ağdamda bir 6-7 yaşımdan məktəb tədbirlərində belə oxuyurdum. Sonra yavaş-yavaş elə rayon tədbirləri oldu. Axı indi Qarabağ belədir ki, hər iki nəfərdən birinin səsi var da. Orada yəni sənətə gəlmək qeyri-adi bir şey deyil yəni. Və orada səslə insanları təəccübləndirmək çox çətin məsələdir. Çünki hər səsi bəyənmirlər Qarabağlı. Bizim müsahibəmizdə yeri gəlmişkən siz bir məsələdən şikayət eləmişdiniz və istəyərdik ki, onu biraz açaq. Demişdiniz ki, muğam müsabiqələrində biz səsləri itiririk, Qarabağ səslərini artıq itiririk. Bəli. Məsul məm, nələri müşahidə eləmişdiniz ki? Yəni, söhbət məhz o torpaqda yaşamayan, amma o torpağın, belə deyək, torpağa mənsub olan insanlardan gedir. Yoxsa, ümumiyyətlə, söhbət istedadın illər sonra cılızlaşmasından gedir. Mən bir şey deyim sizə, bəli. Məsələn, çox adam Bakıda bunu bilir ya bilmir ki, niyə Qarabağdan səslər çıxır? Məsələn, niyə başqa bölgələrdən az çıxır, məsələn, buradan daha çox çıxır? Bizim mərhum böyük alimimiz Xudu Məmmədov onu araşdırmışdı elmi cəhətdən. Məlum olmuşdu ki, Qarabağın dağları, o hamısı əhək qarışıqdır, suxurlar hamısı. Hətta bilirsiniz, Ağdamda daş kərxanası var, Şahbulaqda. Yəni, bu əhək də bilirsiniz, rütubəti özünə çəkən bir maddədir də. O baxımdan Qarabağda rütubət yoxdur. Yəni, səsi, məsələn, o dağlar hər yerdə var da. Amma məhz səs oradan çıxır. Yəni, birinci elmi səbəbi budur. İkinci cəhət odur ki, Qarabağ işğal olunandan sonra o insanlar Azərbaycanın bir çox bölgələrinə səpələndilər. Ağır şəraitdə. Məsələn, Şoran torpaqlarda, filan da, axırda səs əmələ gəlmirdik. Mən deyim ki, 2005-ci ildən ki, biz Muğam televiziya müsabiqəsini başlamışıq, mən orada bir münsif kimi iştirak elədiyimə görə bunu şahidiyəm yəni. Demək olar ki, Qarabağdan səs minimuma düşmüşdü, gəlmirdi səs. Tək-tək halda, məsələn, hansısa bir gendən bir uşaqlar belə də tək-tək gəlirdi. Amma ümumilikdə, həmişə axı Qarabağ bir səs bazası olub da, o mənada ki, gəlib Bakıya burada təhsil alıblar, puxtələşiblər, oxuyublar. Düşmüşdü minimuma, o böyük bir problem idi. Şükür olsun Allaha ki, bizim muğamımız yenidən dirçəldi. Neçə ildə Məcnunu ifa edirsiniz? Mən 93-cü ildən də, harcısa bir 27 il vardı. Gənc Məcnunlara yeri vermək vaxtı gəlib, yoxsa yox hələ? Necə bilirsiniz? Yoxsa yetişməyibdir? Yox, əksinə, mən 2015-ci ildə fəal səhnədən çəkilmişəm. Mən ildə bir dəfə tamaşa oxuyuram. Bir uzun ya iki. Mən bütün səhnəni gənclərə vermişəm. Hətta özüm onlara aparmışam ora. Muğam müsabiqəsinin bugünə qədər 20 nəfər qalibin bizim təklifimizdən Opera Teatrın rəhbərliyi sağ olsun qəbul eləyib. Məcnunlarımız, leyillərimiz, müsabiqə qaliblər. Özüm də onlara kömək edirəm. Mən ildə bir dəfə bir nümunəvi tamaşa oxuyuram. Bəs niyə hadisəyə çevrilmir bax o gənc məcnunlar? Necə bilirsiniz? Məsələn, İbrahimov çevrildi. Tutaq ki, sizdən öncə baba Mahmudoğlu, Arif Babayev. Amma biz o 5 il, hətta 5-6 il az müddət deyil. Biraz zaman lazımdır, mən düşünürəm ki.
Siz xanəndəlik bir başqadır, Məcnun Leyli oxumaq bir başqadır yəni. Tamaşaçını da qəbul eləmək sənə lazımdır. Bilmirəm, yəqin ki zamanla hər şey yaxşı olacaq. Yaxşı perspektivli gənclərimiz var bu günləri. Yaxşı da oxuyurlar, hər şey qaydasındadır. Və mənim bir arzum da var ki, Üzeyir bəyin o yaratdığı Şuşada Leyli Məcnununun bax gedim o Şuşada səhnəyə Məcnun kimi səhnəyə çıxmaq. O arzum qalıb. Ağdımda ifadəmişəm bunu. Qalıb Şuşada Məcnun kimi səhnəyə çıxmaq. Amma gənclərimiz yəni bu günləri çox gözəl muğam çünki müsabiqələrdə biz onları seçirik də. Çox gözəl gənclərimiz var bizim. Heydər Əliyev fondunun bilirsiniz ki təşəbbüsü ilə keçirilən bu muğam müsabiqələri muğamımızın inkişafına böyük təkan verdi yəni. Şəxsən Mehriban xanım Əliyevanın bizim muğamımıza çox böyük dəstəyi var. Çox böyük. Məsum müəllim, Yaşad fondunun üzvü Məsum İbrahimov keçmişə boylananda ümumiyyətlə dövlət məmuru olmamasından şikayətlənmir, peşman deyil ki. Yəni artıq fondun üzvüsüz və baxanda ki mən məmur da ola bilərdim. Yəni bir çox həmkarlarınız yeri gəlmişkən səhnədə də dövlət aparatında da çıxış eləyiblər, çalışıblar. Bilirsiniz, hər bir kəsin bir qisməti var. Amma heç vaxt düşünməmişəm ona Kamran bəy. Tam səhnə sözümdür. Heç vaxt məmur olmaq çünki yaradıcılıqla yaradıcı insan biraz məmur olanda biraz o yaradıcılığından qalır. Həmişə o ürəyimdə o qədər beynimdə yaradıcılıqla bağlı layihələr olubdur. Mən belə çox sevirəm o layihələri. Bizim gənclərin muğam layihəmiz var, bizim simfon muğam layihəmiz var, Qarabağ muğam üçlüyüm. Bilirsiniz ki, mənim Qarabağ muğam üçlüyüm 25 ildən çoxdur ki fəaliyyət göstərir. Mənim sənət dostlarım xalq artisti Elçin Həşimov, əməkdar artist Elnur Əhmədov. Biz dünyanın hər yerində, hətta o Qarabağın işğalda olan vaxtından elə Qarabağ adı ilə bütün dünyada çıxış eləmişik. Və ənənəvi olaraq hər konsertimizin sonunda da şikəst oxumuşuq. Təbii ki, bu Yaşad fonduna mənim seçilməyim əlbəttə böyük bir etimaddır mənim üçün. Və eyni zamanda mən özüm də şəhid ailəsi sayılıram. Çünki mənim Bəli. Qardaşımın oğlu da xüsusi vətən müharibəsində qəhrəmancasına şəhid oldu. Və onlar hamısı bizim övladlarımızdır əlbəttə ki, biz burada çalışırıq ki, onların hər bir qayğısına qalaq, onların o səhhəti ilə bağlı, onların o kredit borcları olsun, ev şəraitləri olsun. Hamısına çox mən sizə deyim ki, o cəmiyyətin salib seçilən ziyalılar ora cəlb olunubdur və çox möhtəşəm də iş gedir burada. Hər həftə demək olar ki, bizim iclasımız gedir. Müzakirə eləyirik, görülən işləri, görüləcək işləri. Amma məmur olmağı heç vaxt düşünməmişəm. Tam səmimi deyirəm. Mən öz yerimdən çox məmnunam. Hətta mənə bir dəfə sual da verdilər ki, bu sonuncu millət vəkili seçkisində, bu parlament seçkisində belə bir şairə yazmışlar ki, mən deməli, deputatlığa namizədliyim verilibdir. Hətta manşetlərə çıxarılmışdı. Amma orada da, mən özüm də əslində Ankaradaydım, özümün xəbərim yox idi. Və mən orada dedim ki, əlbəttə, mən istəsəm namizədliyimi verirəm də. Burada xalq məni seçər, seçməz, başqa məsələ. Amma mən öz yerimdən, mənim statusum heç də millət vəkilinin statusundan aşağı deyil ki, üstündür ki, aşağı deyil. Çünki hər kəs öz yerini, mən burada daha çox xeyir verə bilirəm, burada daha çox öz iş görə bilirəm, yəni mədəniyyətimizə xidmət eləyə bilərəm. O mənada, yəni mən rahatam, çünki mən bir ordu yetişdirmişəm ki, arxamda bir gənclik ordusu var ki, gənc xanəndələr ordusu, muğamımızın inkişafına çalışıram, xidmət eləyim. Ona görə də mən burada çox rahatam. Hər kəs öz sahəsində vətənə xidmət eləməlidir. Ötən il koronavirusla mübarizə fonduna Məsum İbrahimov pul vəsaiti, maliyyə vəsaiti köçürtdü və mən deyərdim ki, sənət yoldaşlarınızın arasında ilk addım idi. Sizdən sonra başlandı bu həmrəylik. Sonrakı fəaliyyətdə, sonrakı dövrdə yaranan fondlara necə? Məsum mən orduya da, elə o qədər də orduya mən vəsait köçürtdüm və təkcə pul köçürtmədim. Yəni bu ənənə yaratdınız, belə deyək. Əslində bir ənənə nümayiş olundu. Bilirsiniz, belə qəbul eləmək olar bunu? Mən cənab prezidentin o çağırışını eşitdim ki, o öz birliyi əmək haqqısını ora köçürtdü və çağırış elədi. Bilirsiniz, bir vətəndaş olaraq, axı bu bizim xalqımızdır da. Mən bir vətəndaş olaraq, mən özüm də bir sənətkar olaraq onu elədim və çağırış elədim sənət dostlarıma və sağ olsunlar ki, onlar da mənim çağırışıma qoşuldular. Bütün. Mən sizə deyim ki, bu sənət insanları həm bu pandemiya dövründə, həm müharibə dövründə çox kömək elədilər. Həm insanlara, həm əsgərlərimizə. Və mən özüm o torpağa çox bağlı olduğuma görə bu müharibə vaxtının özündə də mən dəfələrlə Ağdama gedib gəlirdim. Bəli. Belə də evdə otura bilmirdim açığı. Hətta o zəfər günü, gecəki o imzalanma prosesi oldu. Mən səhər saat 5-də Sim Real TV-yə də mən müsahibə, hətta oxumuşdum da. Bəli.
səhər saat 5-də mən artıq Şəhidlər Xiyabanındaydım. Elə durdum, bir də baxdım ki, mən Şəhidlər Xiyabanına gəlmişəm və orada baxdım ki, insanlar hamısı buradadırlar. Və orada eləsin televiziyada rast gəldim, orada da insanlar yığışdı, mən orada da bir Qarabağ mahnı soxudum. Yəni demək istəyirəm ki, vətəndaş, insan gözləməməlidir, o öz mövqeyini bildirməlidir hər şeydə. Söhbət vətəndən gedirsə, orada hamı o, Cənab Prezident dediyi kimi, yumruq olmalıdır. Necə ki, yumruq olduq, dəmir yumruq. Düşmənin başı nəzdik və indi də bir yumruq olmalıyıq ki, Qarabağımızı quraq yaradaq. Artıq o prosesdə başlayıbdır. Səhv eləmirəmsə, opera teatrına Şövkət xanım Ələkbərovanın təşəbbüsü ilə gəldiniz. Şövkət xanımın yaradıcılığınıza, formalaşmanıza təsiri oldu mu? Yoxsa bu sadəcə olaraq Şövkət xanımın bir seçimi idi? Yəni, tamam fərqli ifalar, belə deyək, mən ifaçılıq tərzi. O gözəl ifaçıları çox sevmişəm uşaqlıqdan. Şövkət xanımın da əlbəttə ki, onların ifalarına biz böyümüşük. Sonra mən 1985-ci ildə Üzeyir Hacıbəyevin anadan olmasının 100 illiyi ilə bağlı böyük bir müsabiqə keçirildi Respublikada. Mən də 3-cü kursda oxuyurdum. Və mən həmin müsabiqəyə qatıldım və birinci yerə layiq görüldüm. Münsiflərdə isə bizim böyük sənətkarlarımız Şövkət xanım, Gülağa Məmmədov və Nərman Əliyev idi. Onlar yekdilliklə bu yeri mənə verdilər, diplomu. Və Şövkət xanımın tanışdığım başladı, məni sinifinə dəvət elədi. Həmin ildə, elə həmin ilin sentyabrında mənə dedi ki, sənin yerin opera teatrıdır. Açıq heç düşünməmişdim ki, mən tələbə idim də, mən dedim Şövkət xanım, mən orada oxuya bilərəm, dedi ki, bəli, sənin səsin Məcnunun səsinə çox uyğundur. Belə bir yanıqlı səsin var, görkəmin filanın, əgər sən çalışsan yaxşı üzərində, orada işləsən, sən yaxşı Məcnunların biri olacaqsan. Və o vaxtda bizim böyük bəstəkarımız Azər Rızayev olan direktor idi. Bəli. O Azər müəllimə zəng elədi, dedi ki, yaxşı bir laureat tələbəmiz var, sizdikdir. Onlar vaxt təyin elədilər. Şövkət xanımın da evi operaya yaxındır, bilirsiniz də, o kirxəyə yaxındır. Bəli. O özü məndən təyin olunan vaxtda getdi ora, mən içəri girdim ki, hamısı rejissorlar, dirijorlar, ifaçılar, hamısı oturub burada, məni gözləyirlər. Mən də çox həyəcanlandım təbii ki, həmişə efirdə gördüyüm insanlar. Və mənə dedi ki, sən narahat olma, oxu. Mən orada bir muğam ifalədim, sonra mənim boyuma, buxuruma baxdılar. Dedilər, çıx çöldə gözlə. Gözlədim. Və sonra çağırdaki gəl ərzə yaz. Yazdım. O vaxtda təcrübə qrupu vardı. Stajyer qrupu deyirdilər. 80 rubla maaşıydı. Mən oraya işə götdülər. İlk rolumda Zeyd olubdu Məcnunda, Leyli Məcnunda. Yəni Şövkət xanım mənim sənət taleyimi həll elədi. Hər dəfə səhnəyə çıxanda bax bu günlərdir. Onun ruhunu da oxuyuram. Hər tamaşadan çıxıram bayrağa, tamaşanı oxuyub çıxıram. O tamaşaçının alqışını görəndə deyirəm Şövkət xanım, Allah ruhunuzu şad eləsin. Bəs kimsə dəstək olmayıb, hansı ki gözləmişsə o dəstəyi? Olub ümumiyyətlə belə bir? Təbii ki. Siz bizim, yenə deyirəm, o dövr biraz başqa dövrdür, çox çətin dövr idi. Bir şey deyim də sizə, bax mən operada gəlmişəm 85-ci ildə. Bəli. Amma 93-cü ilə qədər mən kiçik rollar oxumuşam. Yəni qoymurdular ön səhnəyə, yəni baş rollara çıxış eləməyə. Müxtəlif səbəblər vardı da, amma baxıllıq eləyirdilər, yoxsa necə? Deyirlər ki, bu uşaqdır, oğlanın belə vaxtı vardı, oxuyar da. Yəni yaşlılar və cavanlar problemi var idi. Aha. Olub da həmişə. Amma mən hər zaman o insanlara hörmət eləmişəm. Biz dözmüşəm, amma təkcə oturub gözləməmişəm, işləmişəm özlərimdə. Zamanımı gözləmişəm. Zamanım gəldi. Bilirsiniz, belə deyim də, istidadın qabağını kəsmək mümkün deyil. Mən tələbələrimə də deyirəm onu. Gecikdirə bilərlər onu. Heç kim onu qabağını kəsə bilməz. Zamanı gələn kimi çıxacaq. Aha, Məsum müəllim, bax deyirsiniz ki, müəyyən mənada qoymurdular filan. Bəs illər sonra Məsum İbrahimov məşhurlaşandan sonra öz qabiliyyəti, istedadı sayəsində o insanlarla üzə gəlirdiniz yəqin ki. Təbii ki. Nə baş verirdi yəni? Deyirlər ki, səndən yoxdur, sən çox, maşallah, bizim davamçımızsan, hər şey yaxşıdır. Mən də hörmətlə yanaşırdım. Mən belə insanam ki, bilirsiniz, mən belə missiyam barışdırıcıdır. Mən sülh sevən insanam. Hər şeydə, güzəşdə gedən insanam. Ki, belə olur da, siz, ki, onlar hamısı böyük sənətkarlardır, ona görə hər şey qaydasında. Deyirdim ki, mənim zamanım olacaq. Məsum müəllim, xanəndəlikdən savayı, hansısa bir hobbiniz, yaxud məşğul olduğunuz bir sahə varmı? Daha çox özünüzü sınayırsınız, sadəcə olaraq bir həvəs, maraq olaraq? Həvəsim, mütaliyəni sevirəm. Mənim evdə kitabxanam var, bədii kitablarım var, bir iş otağım da var. Mütaliyəni sevirəm, səyahəti sevirəm,
Elə işim də belədir ki, elə səfərlərimlə bağlı. Kifayət qədər çoxlu səfərləriniz olur. Elə 2019-cu ildə təkcə bir 14 ölkədə biz Qarabağ Muğam qrupuna biz konser. Hətta Efiopiya getdik, Keniya getdik, çıxdıq. Nə bilmə Amerikaya, Avropaya. Yəni səyahət sevirəm. Ümumiyyətcə yaradanımın bu həyatında varsa mən həyatı çox sevirəm. Həyat eşqi məndə çox güclüdür. İnsanları, gəncləri ki, çünki ona görə mən gənclərlə işləyirəm. Çalışıram ki bu muğamı onlara düzgün ölkədək ki, biz ifası yetişdiririk də. Azərbaycanın bugün muğamı etibarlı əllərdədir, şükür. Məsum müəllim, təşəkkür edirik minnətdar belə maraqlı müsahibəyə görə və Real TV-də tez-tez görüşmək ümidilə. Mən təşəkkür edirəm sizə diqqətinizə görə. Sağ olun. Real TV-də Azərbaycanın xalq artisti, professor Mənsum İbrahimovun profili idi. Salamat qalın.